Son illərin statistik təhlilinə əsasən ölkəmizdə qida zəhərlənmələrinin 75%-i məişət zəminində baş verir. Son günlər ard-arda baş verən zəhərlənmə hadisələri də bu statistikanı təsdiqləyir. Yaxın günlərdə Bakının məşhur restoranlarından birində baş verən zəhərlənmə hadisəsi nəticəsində bir neçə nəfər xəstəxanaya yerləşdirildi. Daha sonra Gəncə və Qəbələ şəhərlərində də analoji oxşar hallar qeydə alındı. Mütəxəssislər deyir ki, qida məhsullarının seçimi və saxlanması zamanı diqqətli olmaq lazımdır. Daha həssas əhali qrupu, məsələn, yaşlılar, uşaqlar, hamilə qadınlar və immun sistemi zəif olan şəxslər qida zəhərlənmələrinə daha tez məruz qalırlar. İlk növbədə vaxtı keçmiş, rəngində, yəni orqanoleptik göstəricilərində, rəngində, qoxusunda, dadında dəyişiklik baş verirsə qida məhsulunun və ya qablaşdırılmasında hər hansı bir xoşa gəlməz hallar rastlaşırıqsa, deyək ki, konservləşdirilmiş qida məhsulunun qapağında və ya qutunun metal qablaşdırmada, qutunun alt hissəsində şişmə, buna bombaj hadisəsi deyilir. Hallar müşahidə olunursa, bu cür qida məhsullarının istehlak edilməsi birmənalı olaraq tövsiyə olunmur. Yaz-yay mövsümündə temperaturun yüksəlməsi bakteriyaların çoxalmasına və məhsulların tez xarab olmasına şərait yaradır. Bu dövrdə xüsusilə süd, ət və açıq havada satılan hazır qidalar təhlükəli olur. Qida zəhərlənmələrinə səbəb olan əsas amillər bakteriyalardır ki, bakteriyaların da inkişaf etməsi üçün əlverişli temperatur rejimi var. Bu 5 dərəcə ilə 60 dərəcə arası temperatur intervalıdır ki, hətta buna təhlükəli zona adı da verilmişdir. Onlar ən çox hansı qida məhsullarında rast gəlinir? Məsələn, kremli qənnadı qida məmulatları, onlar düzgün temperatur şəraitində saxlanılmadıqda, soyuducuda saxlanılmadıqda bu bakteriyaların inkişafı baş verə bilər. Və ya çiy ət və ət məhsulları, konservləşdirilmiş ət və balıq məhsulları, pasterizə edilməmiş, yəni qaynadılmamış süd və həmin süddən hazırlanmış süd məhsulları. Ümumdünya Səhiyyət Təşkilatının məlumatına əsasən hər il 48 milyon insan qida zəhərlənməsinə məruz qalır. Bunun da 3000-i həyatını itirir. Qida zəhərlənmələrinin qarşısını almaq üçün məhsulların son istifadə tarixinə də diqqət etmək mütləqdir. Ruhiyyə Balakişiyeva, Ağabala Məmmədzadə.